Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün xalqına növbəti dəfə video müraciət edən Zelenski deyib ki, Avropa İttifaqına üzvlük üçün müraciət edib. Prezident çıxışında deyib ki, biz Avropa İttifaqına Ukraynanın yeni xüsusi prosedur əsasında dərhal qoşulması ilə bağlı müraciət edirik. Ukrayna vətəndaşlarına bizim tərəfimiz olduğuna görə minnətdarım. Amma bizim məqsədimiz bütün Avropalılarla birgə olmaq və ən əsası bərabər səviyyədə olmaqdır, deyə Zelenski bildirib. Prezident buna layiq olduqlarını və bütün bunların mümkün olduğunu bildirib. Ukraynada döyüş təcrübəsi olan məhkumlar azadlığa buraxılacaq. Bu barədə Ukrayna Prezidenti Vladimir Zelenski məlumat verib. O deyib ki, antiterror əməliyyatlarında iştirak edən bir sıra şəxslərdən sanksiyalar götürüləcək. İşğalçılarla mübarizə aparmağa hazır olan hər kəs bunu etməlidir. Döyüş təcrübəsi olan məhkumlar həbsdən azad olunacaq və öz günahlarını ən qaynar nöqtələrdə yuya biləcəklər. Almanya Nazirlər Kabinetinin mətbuat xidmətindən verilən məlumata görə, beynəlxalq sanksiyalara məruz qalmış bütün Rusiya bankları və lazım gələrsə digər banklar da SWIFT maliyyə sistemindən çıxarılacaq. Qeyd olunub ki, ABŞ, Fransa, Kanada, İtaliya, Böyük Britaniya, Avropa Komissiyası və Almanya Ukraynada Rus qoşunlarının davam edən hücumlarına cavab olaraq Rusiyaya qarşı əlavə sərt maliyyə sanksiyaları tətbiq etmək qərarına gəliblər. Artıq beynəlxalq ictimaiyyətin sanksiyalarına məruz qalmış bütün Rusiya bankları və lazım gələrsə digər Rusiya bankları SWIFT-dən beynəlxalq ödəniş sistemindən kənarlaşdırılacaq. Bu, həmin qurumları beynəlxalq maliyyə axınlarından təcrid etmək məqsədi daşıyır ki, bu da onların qlobal fəaliyyətini əhəmiyyətli dərəcədə məhdudlaşdıracaq. Fevralın 27-sində Vladimir Putin Müdafiə Naziri və Silahlı Qüvvələrin Baş Qərargah rəisinə nüvə qüvvələrinin döyüş hazırlığı vəziyyətinə gətirilməsinə dair əmr vermişdi. Bugün jurnalistlərə açıqlama verən Rusiya Müdafiə Naziri Sergey Şoygu deyib ki, strateji qüvvələrin komandanlıq məntəqələrində növbələr çəkilir. Raket qoşunları, şimal və sakit okean donanmaları və uzaq mənzilli raketli aviasiya komandanlığı gücləndirilmiş heyətin döyüş növbəçiliyinə başlanılıb. Müdafiə Naziri bildirib ki, şimal və sakit okean donanmaları eyni zamanda uzaq mənzilli raketlərlə təchiz olunmuş aviasiya gücləndirilmiş heyətlə hazır vəziyyətdədir. Rusiyalı 2 milyarder Putini sülhə çağırdı və müharibəyə yox dedilər. Little One şirkətinin sahibi Ukrayna əsilli Rusiyalı milyarder Friedman ailəsinin hələ də yaşadığı Lvovdakı Ukraynalı köklərinə toxunaraq deyib ki, mən Rusiya vətəndaşı olaraq həyatımın çox hissəsini biznes qurmağa və inkişaf etdirməyə sərf etmişəm. Ukrayna və Rus xalqları ilə dərindən bağlıyam. Hazır ki, münaqişəyə faciə kimi baxıram. Digər Rusiyalı milyarder Oleg Deripaska isə sülh danışıqlarının tez başlamasını arzu elədiyini bildirib. Xatırladaq ki, Oleg ötən il Forbes jurnalının milyarderlər siyasında 128-ci yerdə qərarlaşmışdı. Həbsdə olan deputat Eldəniz Səlimov barəsində olan hökmdən verilən apellyasiya şikayəti təmin edilməyib. Sumqayıt apellyasiya məhkəməsində keçirilən prosesdə hakim Məhəmmədəli Rızayev hökmü qüvvədə saxlayıb. Eyni zamanda Eldəniz Səlimovun Milli Məclisin deputatı mandatına da xitam verilib. Xatırladaq ki, Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən deputat 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilmişdi. Konstitusiyanın 89-cu maddəsinə əsasən cinayət törətdikdə və məhkəmənin qanuni qüvvəyə minmiş hökmü olduqda Milli Məclisin deputatı mandatından məhrum edilir.
Göyçay rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncam əsasən Mehdi Yıldırım oğlu Səlimzadə Göyçay rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Xatırladaq ki, Səlimzadə 2016-cı ildən Göyçay rayon icra hakimiyyətinin başçısı vəzifəsində çalışıb. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, ara bir tutulacaq. Əsasən yağmursuz keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 7-9, gündüz 10-14, Bakıda gecə 7-9, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civəsini təşkil edəcək. Nisbi rütbə isə 80-90% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi yerlərdə yağ yağacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.